Etiket məlumatları və adları Azərbaycan dilinə tərcümə olunmayan qida məhsullarının ölkəyə idxalı dayandırılıb. Bu barədə Reala Qida Təhlükəsizliyi Agentliyinin İdxal və İxraca Nəzarət Şöbəsinin müdiri Əkbər Əliyev məlumat verdi. Qida Təhlükəsizliyi Agentliyi müxtəlif maarifləndirici tədbirlər həyata keçirdi və cari il ərzində təkcə onlarca ölkəyə idxalı, ölkəyə qida məhsullarının idxalıyla məşğul olan subyektlərlə görüşlər keçirilmiş, onlara qanunvericinin tələbləri izah edilmiş, həmçinin ticarət şəbəkələrinə bununla əlaqədar olaraq Qida Təhlükəsizliyi Agentliyi tərəfindən müxtəlif tədbirlər həyata keçirmiş, həm maarifləndirici, həm digər dövlət nəzarəti tədbirləri. Və əlavə olaraq da qeyd edeyim ki, bu sahədə fəaliyyət göstərən subyektlər, qida məhsullarının idxalı ilə məşğul olan subyektlər avtomatlaşdırılmış qida təhlükəsizliyi sistemi vasitəsilə, yəni aktiv sistemi vasitəsilə idxal olunan məhsullara dair idxal icazəsinin alınması üçün müvafiq müraciətlər edir və həmin pəncərələrdə də, şəxsi kabinetlərdə də Qida Təhlükəsizliyi Agentliyi tərəfindən sahibkarların diqqətlərinə bildiriş şəklində bu məsələlər çatdırılmışdır. Nəzarət tədbirləri zamanı hələ də qida məhsullarının üzərindəki etiket məlumatları və adların Azərbaycan dilinə tərcüməsi ilə bağlı bəzi sahibkarlıq subyektləri tərəfindən ciddi qayda pozuntularına yol verilir. Bu da istehlakçıların məhsul haqqında dolğun məlumat ala bilməməsinə səbəb olur. Bu məlumatlar olmalıdır. Xüsusilə distribütorluqla məşğul olan şirkətlər, hansı ki bu məhsulların ölkəmizdə distribütorlardılar, onlar məhsulların üzərində belə deyək ki, ana qablaşdırmada dövlət dilində yazıların olmasını təmin etməlidirlər. Digər vasitələrlə, toptancılardan və digər istehsalçılardan məhsullar idxal olunursa, həmin ən azı həmin məlumatlar stikerlərlə yapışdırılaraq dövlət dilində qanunla müəyyən edilmiş, yenə qeyd edirəm, məhsul adı, çəkisi, tərkibi, saxlama şəraiti, istehsal tarixi, istehsal son istifadə müddəti, saxlama şəraiti, istehsalçısı, istehsalçısı haqqında məlumatlar, digər bütün əlavə nə məlumatlar varsa, dövlət dilində də müşahidə olması zəruridir. Qeyd edirəm ki, ölkəmizə müxtəlif ölkələrdən, Rusiyadan, İrandan, Avropa ölkələrindən, Çindən və digər ölkələrdən qida məhsulları idxal olunur ki, sadaladığım ölkələrdən idxal olan məhsullarda bu cür nöqsanlara biz rast gəlirik. Odur ki, sahibkarlıq subyektləri artıq bu məsələləri daha da ciddi almalı, daha da ciddi tədbirlər görməli və həmin qeyd etdiyim məlumatları, qeyd etdiyim məlumatları məhsulların üzərində olmasını təmin etməlidirlər. Əks təqdirdə bu bildirim ki, inzibati məsuliyyətdir. Həmin şəxslər inzibati məsuliyyət daşıyırlar. Burada istehlakçıların hüquqlarının pozulması faktı müəyyən edilir. Həm inzibati məsuliyyət daşıyır və həmçinin də qanunverici ilə bu cür məhsulların satış dövrəsində satışı qadağandır. Qida Təhlükəsizliyi Agentliyi tərəfindən həyata keçirilən nəzarət tədbirləri çərçivəsində ölkəmizə idxal olunan qida məhsullarının etiket məlumatları və adların idxalçı şirkətlər tərəfindən Azərbaycan dilinə tərcüməsinin təmin edilməsi ilə bağlı aşkarlanan uyğunsuz halların baş verməməsi üçün müvafiq tədbirlər həyata keçirilir. Qida Təhlükəsizliyi Agentliyi tərəfindən bütün idxal müraciətləri elektron qaydada müraciət olunur və sahibkarlıq subyektləri idxal etdikləri qida məhsullarını İdxal edərkən elektron müraciətlərində bəyan etməlidirlər ki, məhsulların üzərində markalanma var və ya yoxdur və həmin markalanma varsa, həmin məlumatlar, həmin etiket nümunələri, həmin belə deyək ki, məhsul nümunələrinin şəkilləri və digər vasitələrlə müraciətə əlavə olunmalıdır. Yəni, bu həm lisensiya icazələri haqqında qanunda, həmçinin bizim qida təhlükəsizliyi haqqında qanunda da öz təsbitini tapır. Həmin şəkillər olmalıdır və sertifikatlaşdırma prosesi zamanı da agentliyin mütəxəssisləri tərəfindən məhsul partiyası qiymətləndirilərkən, onun ekspertizası aparılarkən məhsul həmin dediyim qaydalara riayət olunub olunmaması yerində araşdırılacaq və daha sonra həmin məhsullar sertifikatlaşdırılacaqdır. Ticarət şəbəkələri də bilməlidirlər ki, üzərində dövlət dilində məlumatlar olmayan məhsulları öz stoklarına yığmamalıdırlar, satış rəflərinə yığmamalıdırlar, iştahlılara yığmamalıdırlar və əlavə olaraq da qida təhlükəsizliyi sertifikatı olmayan məhsulları. Çünki bu həm sadaladığım qanunvericinin tələbləridir, əlavə olaraq da bu həmin şəxslərdə inzibati məsuliyyət yaradır sertifikatlaşdırılmadan məhsulların satılışı ilə əlaqədar. Odur ki, həm ticarət şəbəkələri, əlavə olaraq da
bu sahədə fəaliyyət göstərən sahibkarlıq subyektləri deyilən tələblərə ciddi əməl etmələri tələb olunur. Qeyd edək ki, istehlakçı hüquqlarının müdafiəsi, yeyinti məhsulları, qida təhlükəsizliyi və dövlət dili haqqında Azərbaycan Respublikasının qanunlarına əsasən idxal olunan məhsulların üzərində tərkibi, istehsal və son istifadə tarixi, saxlanılma şəraiti və digər məlumatlar başqa dillərlə yanaşı Azərbaycan dilində də göstərilməlidir.